Salam, 193 nömrəli tam orta məktəbin riyaziyyat və informatika müəllimi Hüseynzadə Günay. Siz aşağı siniflərdən həndəsi fiqurlarla tanışsınız. Məsələn, kvadrat, düzbucaqlı, romb, trapesiya, paraleloqram. Bu fiqurları formalarına görə bir-birindən fərqləndirməyi artıq bacarırsınız. Bugün biz bu fiqurlardan ikisi haqqında danışacağıq. Düzbucaqlı və romb. Gəlin görək, düzbucaqlı və romb dedikdə hansı fiqurları nəzərdə tuturuq? Bu fiqurlar əlamətlərinə görə bir-birindən nə ilə fərqlənir? Siz artıq paraleloqramın xassələrini öyrənmisiniz. Bəs düzbucaqlı ilə paraleloqramın oxşar cəhəti nədir? Düzbucaqlı bütün bucaqları düz bucaq olan paraleloqramdır. Qarşı bucaqları konkurent olan bucaqlar olduğu üçün düzbucaqlı paraleloqramın bir növüdür. Düzbucaqlının bir neçə xassəsi ilə tanış olaq. Teorem: paraleloqramın diaqonalları bərabərdirsə, bu paraleloqram düzbucaqlıdır. Teoremi isbat edək. ABCD verilir. AC konkurentdir, BD olduğu deyilir. Paraleloqramın diaqonallarının xassəsinə görə AO bərabərdir OC, BO bərabərdir OD, AO bərabərdir OD, BO bərabərdir AO. Bərabər yanlı üç bucağın bucaqları olduğuna görə bucaq OAD bərabərdir bucaq ODA. Bucaq OAB bərabərdir bucaq OBA. Bucaqların toplanması aksiomlarına görə bucaq A bərabərdir bucaq ABD üstə gəl bucaq ADB. ABD üç bucağının daxili bucaqları olduğuna görə bucaq A üstə gəl bucaq ABD üstə gəl bucaq ADB bərabərdir 180 dərəcə. Toplamanın qruplaşdırma xassəsinə görə bucaq A üstə gəl bucaq A bərabərdir 180 dərəcə. Sadələşmə aparsaq bucaq A bərabərdir 90 dərəcə alarıq. Teorem isbat olundu. Düzbucaqlının bu əlaməti praktikada geniş istifadə olunur. Gəlin görək, harda istifadə olunur? Məsələn, kəsilmiş şüşə parçasının düzbucaqlı olduğuna əmin olmaq üçün onun diaqonalları ölçülür, sonra isə bərabərliyi yoxlanılır. Gəlin başqa bir nümunəyə baxaq. Bir məsələ həll edək. Voleybol meydançasının oyun sahəsi ölçüləri 18 metr və 9 metr olan düzbucaqlı şəklində olmalıdır. Bu sahəni müəyyənləşdirmək üçün tərəfləri ölçülmüş sahənin künclərində dirəklər bastırmaqla ip çəkilmişdir. Lakin AC və DB məsafəsini ölçərkən AC böyükdür BD olduğu məlum olmuşdur. ABCD-nin düzbucaqlı formada olması üçün ipin L və M ucları vasitəsilə necə hərəkət etdirmək lazım olduğunu təsvir edin. Verilənləri təsvir üzərində qeyd edək. Düzbucaqlının təpə nöqtələrini ABCD işarə edək. Voleybol meydançası düzbucaqlı formasında olmalıdır. Ölçüləri 9 və 18 metrdir. Bunu yoxlamaq üçün AC və DB məsafələri çəkilir. Bu o deməkdir ki, biz AC və BD diaqonallarını çəkirik. Şərtə görə AC böyükdür BD. Bu o deməkdir ki, qeyd olunan fiqur paraleloqram formasındadır. Paraleloqramın böyük diaqonalı AC olduğundan sahə təxminən şəkildəki kimi olacaq. İpin L və M uclarını qeyd edək. ABCD-nin düzbucaqlı formada olması üçün ipin L və M uclarını oxlarla göstərilən istiqamətdə hərəkət etdirmək lazımdır. AC bərabərdir BD olana qədər qeyd olunan istiqamətdə ipin uclarını hərəkət etdirək. AC və BD məsafəsi bərabərləşdikdə alınan ABCD sahəsi düzbucaqlı formasında olacaq. AC bərabərdir BD oldu. Deməli sahə artıq düzbucaqlı formasındadır. İndi isə dördbucaqlının bir növü haqqında da danışaq.
Bu dörd bucaqlının bütün tərəfləri bir-birinə bərabərdir. Siz yəqin ki, bu figurun kvadrat olduğunu düşünürsünüz. Doğrudur, kvadratın da bütün tərəfləri bir-birinə bərabərdir. Lakin indi bəhs edəcəyimiz figur kvadrat deyil. Bəs daha hansı dörd bucaqlının bütün tərəfləri bir-birinə bərabərdir? Gəlin düşünək. Bəli, bu figur rombdur. Romb bütün tərəfləri konkurent olan dörd bucaqlıdır. Romb bütün tərəfləri konkurent olan paraleloqramdır. Deməli, paraleloqramın bütün xassələri romba da aiddir. Gəlin rombun bir neçə xassəsi ilə tanış olaq. Teorem 1. Rombun diaqonalları qarşılıqlı perpendikulyardır. AC perpendikulyardır BD. Tərs teorem 1. Paraleloqramın diaqonalları perpendikulyardırsa, bu paraleloqram rombdur. Əgər AC perpendikulyar BD olarsa, ABCD rombdur. Tərs teoremi isbat edək. ABCD paraleloqramı verilir. AC perpendikulyardır BD. Paraleloqramın diaqonallarının xassəsinə görə BO bərabərdir OD. Perpendikulyar düz xətlərin əmələ gətirdiyi bucaqlar olduğundan bucaq AOB bərabərdir bucaq AOD bərabərdir 90 dərəcə. Katetləri bərabər olan düz bucaqlı üç bucaqlar olduqları üçün 3 bucaq AOB konkurentdir, 3 bucaq AOD. Konkurent 3 bucaqların uyğun tərəfləri olduğuna görə AB konkurentdir AD. BC konkurentdir AD. CD konkurentdir AD. Rombun tərifinə görə alırıq ki, ABCD rombdur. Teorem 2. Rombun diaqonalları kəşmə nöqtəsində yarıya bölünürlər. Teorem 3. Rombun diaqonalları rombun bucaqlarını yarıya bölür. Bir neçə dəqiqə öncə kvadrat haqqında danışmışdıq. Kvadrat bütün tərəfləri bərabər olan düz bucaqlıdır. Kvadrat bütün bucaqları bərabər olan rombdur. Əgər dörd bucaqlı romb və ya kvadratdırsa, aşağıdakı təkliflər doğrudur. Romb. Paraleloqramın bütün xassələri romba aiddir. Bütün tərəfləri bərabərdir. Diaqonalları qarşılıqlı perpendikulyardır. Diaqonalları rombun bucaqlarını yarıya bölür. Kvadrat. Düz bucaqlının və rombun bütün xassələri kvadrata aiddir. Bütün bucaqları düz bucaqdır. Bütün tərəfləri bərabərdir. Diaqonalları bərabərdir və qarşılıqlı perpendikulyardır. Diaqonallar kəşmə nöqtəsində yarıya bölünürlər. Kvadratın bucaqlarının tən bölənidirlər. Gəlin bu xassələrdən istifadə edib bir məsələ həll edək. PRST rombunda TSP bucağı bərabərdir 27 dərəcə. PK bərabərdir 5N çıxılsın 2. KS bərabərdir 3N üstə gəl 2 olduğunu bilərək, PS diaqonalının uzunluğunu və RST bucağının dərəcə ölçüsünü tapın. Həlli, teorem 2-yə əsasən rombun diaqonalları kəşmə nöqtəsində yarıya bölünürlər. Bu xassədən istifadə edərək PS diaqonalının uzunluğunu təyin edək. KP bərabərdir PS. 5N çıxılsın 2 bərabərdir 3N üstə gəlinsin 2. Sadələşdirsək alırıq ki, N bərabərdir 2. KP bərabərdir 8. PS bərabərdir 16. Teorem 3-ə əsasən rombun diaqonalları rombun bucaqlarını yarıya bölür. Bu xassədən istifadə edərək RPK bucağının dərəcə ölçüsünü tapaq. Bucaq TSP bərabərdir, bucaq RPK bölünsün 2. Bucaq RST bərabərdir, 27 vurulsun 2 bərabərdir 54 dərəcə. Cavab PS bərabərdir 16, bucaq RST bərabərdir 54 dərəcə. Beləliklə, bugünkü dərsimizdə düz bucaqlı və romb figurları haqqında danışdıq. Bu figurların bir neçə xassələrini öyrəndik. Bu xassələrdən istifadə edib bir neçə tapşırıq yerinə yetirdik.
Bugünkü dərsimiz bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm.